Her birinize salam. Yeniden İctimai Televizyon efirinde Bir Şehir ve 24 Saat izleyirsiniz. Bu dəfə yeni bir şəhərdəyik. Mən də sizi salamlayıram və bildirmək istəyirəm ki, bugün səyahətimizin son şəhərindəyik. Serbiyanın turistik şəhəri Novi Sad'da. Doğrudan da marşrutumuza tamamladıq. Nə qədər yeni şəhər gördük, nə qədər yeni yerlər kəşf elədik. Darıxacam. Ağlayacam indi. Görürəm, salamlaşmamış sağollaşma hissəsinə keçdin artıq. Hələ bir gözdə, ora var. Aha. İndi sənə xatırladım ki, burada da 5 tapşırığım var. Bu şəhəri də bir günə gəzməlisən. Hə, nə fikirləşirsən? Necədir şəhər? Mənə elə gəlir ki, şəhər onsuz da balacadır. Və gəzəcək yerlər də bir-birinə yaxındır. Ona görə fikirləşirəm, hər yeri rahat görə biləcəm. Yəqin ki, bilirsən də, Novi Sad çox sakit, yavaş həyat tərzinə görə seçilir. Hə, bilirəm. Bax, elə elə ki, o yavaşlıq sənə də keçməsin. Son verilişdə özü də. Bu qədər şəhərdə yol yoldaş olmuş, hələ də mən tanımamsam. Avropa İttifaqı Novi Sadı 2022-ci ilin Avropa Mədəniyyət Paytaxtı adlandırdı. Novi Sad bu havası ilə turistlərin də sevimli şəhəridir. Serbiyanın Belqrad və Niş'dən sonra 3-cü ən böyük şəhəri olan Novi Sad həm memarlıq, həm də sosial baxımdan Belqraddan fərqlənir. Səbəb bir müddət Avstriya-Macaristan imperiyasına ev sahibliyi etməsidir. Deyirlər, şəhəri gəzdikcə başa düşəcəksən ki, xüsusilə memarlığı baxımından çox fərqlidir. Əgər bu şəhərə gəlmək üçün bu məlumatlar kifayət deyilsə, hazır olun. Novi Sadın ziyarətə dəyər olmasının digər səbəblərini sizə 24 saat ərzində göstərməyə başlayaq. Bizimlə qalın. Təbii ki, gəzintimizə elə mərkəzdən başlayırıq. İlk məlumatım da elə buradan olacaq. Deməli, Azadlıq meydanındakı 19-cu əsrin ən görkəmli serb siyasətçisi Svetozar Miletiçə həsr olunmuş abidə ilə başlayırsan. Onda əvvəlcə mən bildirim ki, bu heykəl bürüncdəndir və 5 metrə yaxın hündürlüyü var. İkinci Dünya Müharibəsi illərində bu heykəli əslində yıxmaq istəmişdilər. Ancaq xalq tərəfindən heykəl gizlədilir və daha sonra 1944-cü ildə isə həmin nöqtəyə aid olduğu yerə gətirilir. Novi Sadın gəzləcək yerlərindən biri də Name of Mary kilsəsidir. Gəzləcək deyirəm, çox uzağa getməyə gərək olmayacaq. Çünki elə şəhərin mərkəzində sizsə bu hündürlükdə olan kilsəni görməməyiniz mümkün deyil. 76 metr hündürlüyündədir saat qüləsi. Neogotik üslubunda inşa edilmişdir. Ancaq çox qədimi bir kilsə deyil, 1895-ci ilə aiddir. Gedək indi içərini gəzək. Elə mərkəzdəykən sizi qalacağım otellə tanış etmək istəyirəm. Voivodina Oteli Novi Sadın ən qədim otelidir. Otel 1854-cü ildə tikilib, iki dəfə ad dəyişdirib. Əvvəlcə Impress Elizabeth Oteli,
Francis Joseph'in həyat yoldaşının şərəfinə adlandırıldı. Sonra Yugoslaviya kralı Aleksandr Karadiordyeviç'in həyat yoldaşı tərəfindən Queen Mary və bugünkü adını isə İkinci Dünya Müharibəsindən sonra 1945-ci ildə aldı. Öyrəndi ki, şəhərdə elektrik işıqlandırılması 1910-cu ildə tətbiq olunsa da, mehmanxanada 1899-cu ildən fəaliyyət göstərir. Burada qalıb istirahat eləmək istəyərdim, amma təəssüf ki, gəzməli olduğum yerlər. Novi Sad'dan da sizin için hediyemiz var. Hediyeni kazanmak için ise aşağıda gösterdiğimiz Instagram adresine keçirsiniz ve verilen suala ilk ve tez doğru cevap vermeye çalışırsınız. Uğurlar! Deyəsən, şəhər xoşuna gəlməyə başlayıb, ha? Şəhər xoşuma gəlməyə başlayır. Xüsusən də ara küçələrdən keçərkən eşitdiyim küçə musiqiçilərinin ifası. Deyisə, bizə çox təəccüblü gələn Novi Sadın Dunay çayı sahilindəki strand çimərliyini axtarmağa gedirik. Şəhərciyə haqqında məlumat aldım, sizinlə də bölüşmək istəyirəm. Deməli, burada kiçik otaqlar var. Otaqlar isə ilin əvvəlindən kiralanır, yəni insanlar gəlirlər fevral ayında və bütün ilin ödənişini edirlər, bütün ayların ödənişini edirlər il boyunca ki, onlar yayda buradan istifadə edə bilsinlər. Kiçik otaqda isə əslində heç nə yoxdur. Yəni, yataq və s. heç bir şey yoxdur. Sadəcə olaraq onların əşyalarını qoymaq üçün, saxlamaq üçün yerlərdir. Onlar isə belə yerləri kiralayırlar ki, gəlsinlər, sonra çimərlikdən istifadə eləsinlər, dostları ilə əylənsinlər və s. Maraqlıdır. Çimərlikdən çıxdıq. Hal-hazırda görürsüz, arxamda dümdüz yol var. Soruşdum, mənə dedilər ki, bu yol düz aparır Balıqçı adasına və haradasa piyada 10-15 dəqiqəlik məsafədir. Mənə maraqlıdır ki, dəqiq nə qədərlik məsafədir. Ona görə də hal-hazırda vaxt ölçəni qoşuram. Getdik. Qarşıda yenə yol bağlıdır, səhv yoldan gəlmişik, yəqin ki, başqa bir yol olmalıdır və artıq neçə dəqiqə keçib, 10 dəqiqə keçib yəni. Bir də təzdən qayıdıb, adaya geçsəm, bilməm nə qədər vaxt çəkəcək. Məsələ burasındadır ki, buradan baxıram və buradan ada çox yaxında görünür, sadəcə körpü filan heç bir şey yoxdur. Bilmirəm, hansısa bir yolla keçmək olarmı o tərəfə, amma belə yol yoxdur, gərək normal bir yolla gedəsən. Deyəsən, adaya getməyin alınmayacaq. Vaxta az qalıb. Hələ görülməli nə qədər yer var. Balıqçı adasına gedə bilməyəcəm, çünki günün batmağına çox az qalıb və mən o biri tapışırıq yerinə yetirə bilməyəcəm. Ona görə də fikirləşirəm ki, artıq getmək lazımdır. Bəlkə sabah daha tez bitirsəm tapışırıq, onda çatdıraram bura gəlməyi. Və heç də 10-15 dəqiqəli məsafə deyilmiş, inanın. Ən yaxşısı maşın və ya velosiped istifadə eləməkdir bəlkə. We'll be right back.
Çok yorulmuşam. Qalaya doğru gedirik. Demək olar çatmışıq, amma qalanın ərazisi də yetəri qədər böyükdür. Amma biraz özümə gəlməliyəm. Bu arada məsələyiz görərdim ki, əgər xaricdəsizsə, ya şəhərin xəritəsini götürün, xəritəsini alınıb xəritəyə hərəkət edin və yaxud da ki, telefonunuza xəritələr, map, yəni xəritə yükləyə bilərsiniz. Bunları internet olmayan yerlərdə də istifadə eləmək olar, yəni şərt deyil internetlə olsun, yəni internetə çıxışınız olmayanda da rahat istifadə eləyə bilib gedəcəyiniz yerə gedə bilərsiniz. Danışa bilmədiyimdə hiss edirsiniz, yəqin ki, çox yorulam. Novi Sadın deyərdim ki, ən cəlbedici turistik hissələrindən, bölgələrindən biri də Petrovaradin qəsridir. Bura Avropada ən yaxşı qorunmuş qalalardan biridir. Turistlər əgər Novi Sada gəlirlərsə, mütləq buranı ziyarət edirlər. Tapışırıqlarımızın arasında yox idi, amma çox yaxşı ki, mən bura axşam vaxtı gəldim, gün batışını seyr eləyə bildim və elə tövsiyəm də odur ki, əgər Novi Sada gəlib gün batışını seyr eləmək üçün maraqlı, fərqli bir məkan axtarsanız, mütləq bu yerə gəlin və buradan çox gözəl mənzərə açılır. Xüsusən də yaxınlıqda restoranlar var, hətta onların birində oturub mənzərəni seyr eləyərək romantik şam yeməyi edə bilərsiniz. Amma təbii ki, sən bura romantik mənzərə seyr eləyib, şam yeməyi yeməyə gəlməmisən. Qarşısında dayandığım bu böyük tikili, böyük saat Novi Sadın hətta qoruyucusu da adlanır və bu saata sərxoş saata deyirlər. Bilirsiniz niyə? Hə də, bilirik niyə. Onda sən məlumat ver. Yenə danışmaq mənə qaldı. Hə, deməli belə, nə başınız ağrıdım. Maraqlı fakt ondan ibarətdir ki, saatın üzərindəki böyük əqrəb saatları, kiçik əqrəb isə dəqiqələri göstərir. Ona görə də, Dunay çayındakı dənizçilər çox uzaqdan saatın neçə olduğunu görə bilirdilər. Həmçinin, qalada keşikçilərin növbələri üçün vaxt çox vacib idi, yəni saatı bilmək daha vacib idi. Bəzi insanlar bu saatı sərxoş saat adlandırırlar, çünki hava soyuq olanda ləngiş deyir və temperatur çox yüksək olanda tələsir. Novi Sadda hər il 200-dən çox festival keçirilir. Bu festivallardan ən məşhuru da Exit Musiqi Festivalıdır, hansı ki 2000-ci ildə başlanmışdı keçirilməyə və bu ildən sonra isə hər il 90-dan çox ölkədən iştirakçılar olur. Təsəvvür edin, orada həm olur məşhur tanınmış ifaçılar, həm yeni başlayan musiqiçilər. Onlar öz musiqilərini Avropaya təqdim edirlər. Elə bunun sayəsində də Novi Sad bir növ özünü turistlərə, Avropaya təqdim edir. Həmin festivalın keçirildiyi ərazi bu qalanın ərazisidir. Deyirlər ki, həmin vaxtı burada çox fərqli bir hava olur. Təəssüf ki, həmin vaxtda burada ola bilmədik. Yayın əvvəli başlayır festival. Amma əgər siz Novi Sada ziyarət eləsəniz, gəlsəniz, mütləq bu məlumat nəzərinizdə olsun. Bugün demək olar ki, bir çox yeri gəzib gördüm.
Elə qalaya qədər gəlmişkən, şam yeməyimi burada yeməsəm olmazdı. Novi Sad əslində gecə həyatı ilə seçilən bir şəhərdir. Həftə sonu axşamlar hər kəs öz zövqünə uyğun musiqi, əyləncə, rəqsdən zövq ala biləcəyi məkan tapa bilər. Amma bu əyləncə üçün gərək yetəri qədər vaxt ayırasan və ən azından səhər tez oyanmalı olmayasan. Nəzərə alsaq ki, sabah evə qayıdırıq və görməli olduğum bir neçə məkan qalıb, otelə gedib istirahat etmək ən yaxşısıdır. İstər səhər, istər günorta, istərsə də axşam olsun, burada şəhər əhalisinin istirahət üçün üz tutduğu daha bir məşhur məkan var. Yam-yaşıl bir məkan. Mən də son iki tapşırıq üçün oraya yollanıram. Gəcəksiz. Mən əgər günlüyümü təhsil edirəmsə, çalışıram ki, minimum 15 dəqiqə olsun bu. 15 dəqiqəlik meditasiya ancaq nəfəs texnikası ilə olur. Çox qısaca izah eləyəcəm. Nəfəsinizi alırsınız dərindən, saxlayırsınız və nəfəsi aldığınız sürətdən iki qat daha az bir sürətdə nəfəsinizi verirsiniz. Yəni. Və nəfəs alıb vermə zamanınızı çalışırsınız ki, bütün fikirləri özünüzdən uzaqlaşdırasınız. Çünki adamın ağına hər fikir gəlir, bütün problemlər yada düşür. Amma bütün fikirlərdən uzaqlaşırsınız, özünüzə fokuslanırsınız, bədəninizə, ruhunuza və beləcə 15 dəqiqə meditasiyanızı davam etdirirsiniz. İndi icazənə mən də tapşırığa əsasən meditasiyamı eləyim. Deyirlər ki, Dunav Parkdan gəlib, burada Cura Yakşiçinin heykəlini tapırsınız. Həm heykəl tərəş olub, həm də yazıcı olub və onun qulağına öz arzularınızı desəniz, bu heykəl o arzuları reallaşdırır. İçəz versin. Əminsən ki, heç nəyi unutmadın? Sakinləri, tarixi, mimarlığı ilə Novi Sad gözləntilərinizi dəqiq qarşılayacaq. İllərdir da əminik. İndicəsə verirsən. Ağlayım, daha həssas olum. Məncə də ağla.
Balkanlar səfərimizin son şəhərində tapşırılanı eləyə bilmədi. Bu qədər şəhər arasında, yəni birinci dəfə idi ki, bir tapşırığı yerinə yetirə bilmədim. Belə də ki, Balkanlar səfərimizin onsuz son şəhərindəyik. Növbəti dəfə hara gedərik, hələ bilmirik. Ona görə də məncə unuda bilərik də mən tapşırığı yerinə yetirməmişəm, yox? Yox, unuda bilmərik. Yaxşı, bəs ona nə olacaq? Gələn dəfə səyahətə başlayacağımız şəhərdə elə cəza tapşırığı ilə başlayacaqsan. Onu da mən düşünəcəm sənin üçün. Yaxşı, böyük səbirsizliklə gözləyəcəm. İndi sağollaşa bilərsən. Sağollaşa, əziz izləyicilər. Özünüzə yaxşı baxın. Biz artıq Balkanlar səfərimizin son şəhərindəydik. Bu 24 saatı da burada başa vurduq. Ümid edirəm ki, bütün bu gəzintimiz boyunca zövq ala bilmiş bizim gəzintimizdən və sizə maraqlı məlumatlar çatdıra bildik. Gələn dəfə isə başqa bir ölkənin, başqa bir şəhərində görüşmək diləyək. Özünüzə yaxşı baxın. Hələlik. Görüşənə dək. Hələlik.